Biyüsullarla müalicə klinikasının, Nərgiz Tibb Mərkəzinin rəhbəri hal-hazırda studiyamızdadır. Tibb elmləri doktoru, fitoterapevtlər ictimai birliyinin sədri, hər birimizin sevimlisi Məlahət Qəhrəmanova burdadır. Hoş gördük, necəsiniz Məlahət xanım? Təşəkkür edirəm. Tamaşaçılara da axşamınız xeyirli, uğurlu olsun. Amin. Canlı yayımlanırıq hazırda. Həkim Sənvelişinə baxırsınız. 02516266. Məlayid xanımə sualı olanlar varsa buyurun. E, Təbiət üsullarla müalicə klinikası dedim amma əslində orada bir çox xəstəliklərini, xüsusilə də autoimmun xəstəliklərindən əziyyət çəkən insanların müraciətləri də qəbul bəli. olunur. Niyə deyəcəksiz? Biz artıq xəbərdarlıqlarda da yayınladırıq. Bu və ya digər bəli. səbəblə saç tökülməsi. Əslində bizi narahat edən töklən saçlar yox, saçı tökən səbəblər narahat etməlidir. Bəli, yəni bəli. onun üçün biz klinikaya doğru həkimə müraciət edib doğru mənələrdən keçməlik. Buyurun, nə deyə bilərsiniz? Hansı səbəblərdən çəkin dökülməsi olur? təbii ki, çox qlobal bir mövzudur. Bu gündən ki Azərbaycan da, bütün dünyada bu çox danışılan mövzulardan biridir. Əvvəllər bəlkə illər öncə buna o qədər də Əhəmiyyət diqqət yetirilmirdi. İnsanlar o qədər saç haqqında düşünmürdü. Bəzən indi də rast gəlirik ki, insanlar deyir ki, İrsifaktor var, ata-ana, babam, nənəmdə tökülübsə, məndə də tökülürsə, yəni normal qəbul eləyirlər. Amma bu gün elə deyil. Bu gün insanların əksəriyyəti bunu daha çox çaresini tapmaq, həllini tapmağa çalışırlar ki, olan saçlarını saxlaya bilsinlər. İrsifaktor var, biz bunu inkar eləmirik. Amma yəni o zaman elm bu qədər inkişaf eləməmişdi, texnika bu qədər inkişaf eləməmişdi. İnsanlar olduğu kimi saçın tökülməsini qəbul eləyirdi. Amma bu qədər bu gün insanlar o qədər baxımlıdır. O qədər özlərinə diqqət ayırırlar ki, hamı cavan qalmaq istəyir, hamı gözəl görünmək istəyir və saçları qorumaq istəyirlər. Saçın tökülmə səbəbi bir çox, yəni səbəbdən ola bilər. Bir çox faktorlar var ki, bu saçı tökə bilər və həm daxili, həm də yerli səbəblər. Daxili səbəblərdən ən çox məsələn rast gəldiyimiz hormonal problemlərdir. Androgen tipli kişi tipli tökülmələrdir ki, bu adətən qadınlarda da kişilərdə də qabaq hissədən daha çox saçın tökülməsi müşahidə olunur, yağlılıq, seyrəklik belə qabaq hissədə daha çox müşahidə olunur. Bu cür tip tökülmələr bu gün çox yayğındır. Və saçın bir çox xəstəlikləri də var ki, onlardan da ən çox taninan seboreyalardır uzun müddət ə, dəridə qalır, yağlılıq, təpək, qızartı, hətta iltihablı irinli səpkələrin olması və tez-tez yağlanma bu hallarla müşahidə oluna bilər. Bu seboreyalarda quru seboreya olsun, duru seboreya olsun, seboreyalar kiçik yaşlarından, uzun müddət qalarsa, hətta 80 yaşında belə xəstədə təkrar, bunun daha qlobal olması müşahidə oluna bilər. Çünki yaşlı nəsillər arasında quru seboreya daha çox yayğındır. Və alopesiyalar, alopesiyalarda isə bilirik ki, tam keçəlləşmə, ocaqlı dazlıq başlayır, ocaqlı tökülmələr get-gedə böyüyür. Kiçik bir nahiyədən başlayarsa, daha çox sorada tam keçəlliyə gətirib çıxara bilər ki, burada da qaş, kirpik, bütün bədəndə olan bütün tüklərin itməsi mümkündür. Alopesiya xəstəliyinin e, yəni məhşəyi bu gün elmə tam məlum deyil dəyilən əksəriyyət i versiyalardır. Və hmm. hormonlardan ola bilər, vitamin çatışmazlığından ola bilər, parazitar xəstəliklərdən ola bilər, dərinin yerli parazitar xəstəliklərindən. Dabrovlar da çox yayğındır. Bundan ola bilər və patogen mikroblar var ki, saç dibində sə tariyə baxdığımız zaman orada qızartıların, səbqilərin daha çox da varlığı olduğunu görə bilirik. Məsafə biz o qədər irindir... faktorlar sadalayırıq ki, ondan ola bilər, bundan ola bilər. Əslində Amma o insanlar bunlar... da qorxudur və düşünür ki, mən nə qədər analiz verməliyəm? Bunun səbəbini görəsən axtarıb tapa biləcəmmimi? Niyə tapmır? Tapmaq yəni, çox rahat olur. Yəni klinika hissəsindən ümumiyyətlə anamnez sırasında buları aşkarlamaq mümkün əslində. olur. Bəzən məsəl elə xəstə var ki, 10 xəstə gələ bilər. Onu da deyir saçım tökülür. <laughs> Amma onun da fərqli səbəbdən tökülmə ola bilər. Məsələn, alopesiyaları deyiriksə, deyirik bundan ola bilər. Axı gələnin hamısında eyni səbəbdən tökülmə baş vermir. Bəli. O izdən də xəstə öz şikayətini siz demişkən, anamnez zamanı biz bilirik ki, bu daha çox hansı səmtə yönələ bilərik ki, burada daha dəqiq diaqnoz qoyulsun. Baxın, çox təsadüfə dünən mənə çox yaxın bir xanım, rəfiqəm Ə, analizlərin cavabını göndərirsə, indi reklam marası göstərəcəm sizə. Çox maraqlı bir analizdir. Heç bir şey yoxdur orada. Qanın ümumi analizi və vitamin D-ni yoxlayıb və bununla kifayətlənərək həkim müalicə yazıb. Əslində bizim həkim sən verilişinin formatı genişlənir bu yaxın günlərdə. Aha. Qoyulan səf diaqnozlar, həkimlərla bağlı şikayətlər Aha. Bütün bunlar, yəni çünki insanların də müalicənin effektini görmədikdə, klinikaa müraciət etdikdə məyus oluruq və bu bizim səhiyyəyə olan inamımızı azaldır. Bəli. İstəmirəm belə bir hal yaşansın ölkəmizdə insanlar arasında. Baxın, o analiz cavabı ilə kifayətlənib müalicə yazılıb. Və bizim Yo, dildə desək, dəqiq. bir kurs, iki kurs. Bax o dəqiqliyə gəlmək istəyirəm. Halbuki mən gecə o analizlərə baxanda baxıram ki, orada hormonal analiz yoxdur. Yoxtur. Sadəcə D vitamini, steroid hormonundan məndən kifayətlənmək nə dərəcədə doğrudur? Halbuki o analizdə də D sink saçda rol oynayır. Yox, orada qanın göstəricilərində doktor 2 dənə göstərici qara hərflərlə məsəl üçün yüksəlmə verir. Bəli. Analizlərin cavabı. Ola cavabını. bilər. Mən göstərəcəm sizə indi analizləri. Aha. Elə danışmışkən telefonum onsuzda pilotdadı. Tamaşaçılar narahat olmasın. Və bu xanımın Aha. analizlərinə görə müalicələr yazılıb, dərmanların da siyahısı burada var. Maraqlısı budur ki, o dediyim o artım göstərən qanın göstəricisi qırmızı qan hüceyrələr eritrositlərdir. Bəli. Halbuki onun yüksəkliyi və ya azlığı həkim olan bilirik ki dəmir əksikliyi ilə, beyin kəksikliyi ilə, qorçuq təksikliyi ilə, baxın, ümumiyyətlə bir xəstələrə həkimlər də qınanmalı deyil. Burada bir şeydə vurğulayaq. Xəstələr ümumiyyətlə diaqnostdan yayınırlar. Baxın, Keçməyə. Ə, yəni xəstələr çox vaxt analizə getməkdən çəkinirlər. Nəsə bir şey yazıb, gedim deyərək müraciət edən çox xəstə var. Yəni bunu tək həkimlərin günahı deyil. Valideynlər üzr istəyirəm, açığım yanımda yoxdur. Hı -hı. Çox da dəqiq. Siz bu analizləri incəliyin. Orda yazılan dərmanlar da var əslində. Və dərmanlar əgər doğru şəkildə təyin olunubsa, niyə pasiyent onun effektini görmür və saç tökülməsi Yok, ifrat baxın, dərəcədə, aş saç tökülməsi çox maraqlı, xoşum gəlir ki, belə hər tərəfli müzakirə edək. Əlbəttə, xəstəyə əvvəl onu görə vurğuladım. Deyirsiz, ondan ola bilər bu. Əslində bizdə qorxudan budur. Ə, biz xəstələrə dərin müayinələr aparılmır. Muayidə aparılan çarışır. zaman Xəstə çox vaxt maddi baxımdan çətinlik çəkdiyi üçün analizlərini verilməsinə razılaşmır. Bizdə də bu hallar çoxdur və xəstənin bir şikayətini nəzərə alsaq da, həkim özlüyündə bilir ki, xəstənin şikayətini, amma xəstə məcburən analizi verə bilmədiyi üçün həkim onu məcbur edə bilməz ki. Özəl klinikalarda da bilirsiniz ki, hər şey maddiata bağlıdır. Yəni maddi durumu klinikanın o dərəcədə olur ki, gələn bütün xəstələrə ödənişsiz müalicə aparsın. Haqlısız, Bu ə mümkün ə deyil, <laughs> amma biz onu qeyd etməliyik ki, əgər pasiyent lazım olan analizləri verməkdən imtina eləyirsə, həkim məcburdur o əlindəkinə baxıb ona uyğun ona nəsa kömək eləməyə çalışsın. Amma burada bir məqamı götürməliyik ki, <laughs> əgər xəstənin dediyi şikayətlərə görə onda bu cür saç tökülmə varsa alopeciyada onunla biz qənaət ola bilmərik Bəli. o analiz bizə heç vaxt yetərli ola bilməz Hı -hı. Allah vəziyyət xəstəsi idi, bütün təcəllik idi. Mən kovod bir müqayisə gətirdim. Biz sadalayıq faktorları. Qarşımızda eşləşən insan deyir, ay amma mən nə qədər analiz verməliyəm? Mən nə qədər pul xərcləməliyəm ki, bəli. mənim dərdim bilinsin? Bu bir sualdır. Digər tərəfdən belə xəstə. bir hal yaşanır ki, bəli. bir iki analizlə nəticə əldə olunmur. Yazılan müalicənin effekti görülmürsə, nədir ki, zəif olacaq həkim günahkardır. Bəli. Bax onu gətirmək istəyir. Burada çox doğru deyirsiz. İmkanı var. Doğru yol göstərilsə, burada biraz e, hekayə başqadır. Doğru yol göstərilməyən xəstələr də çoxdur. Ola bilər. E, reklamlardan sonra bilmərə. davam edəyəm Məlayid xanım, çünki Ola. çox geniş bir mövzudur. Bilirəm sizin mükəmməl fikirləriniz var. Diqqətiniz e, həkimsən verilişində olsun. Hey, filmimiz davam edir. Hal-hazırda canlı yayımlanırıq. Yenincə qoşulan tamaşaçılara da nəzərinə çatdırım. Tibb elmləri doktoru fitoterapevtlər ictimai birliyinin sədri, Nərgiz klinikasının rəhbəri terapevt Məlahət Qəhrəmanova studiyamızdadır. Saç tökülməsi mövzusuna, ümumiyyətlə saç xəstəliklərinə toxunuruq. Əslində bizi narahat edəcək daha böyük bir problemlər var. Başda sistem xəstəlikləri olmaqla, xüsusilə də autoimmun xəstəliklərini vurğulamaq istəyirəm. Bu xəstəliklər müalicə olunmadığı təqdirdə saç tökülməyə davam eləyəcək. Hətta saç çəkilməsinə müraciət edən insanlarda belə Mümkündür. O xəstəlik səbəbi ilə əkran Saçla saçlar tökürür. yenidən tökülməyə məruz qalır. Saç itilməklə çox gələn xəstələrimiz var. Əksəriyyətinin saç dəbirlərində iltihabı prosesi olduqda belə o saçların tökülməsi mümkündür. Baxın, saç dedikdə saçi burada gördüyümüz anlayışı düşünməməlik. Düzdür, bizim balzamlarımızla yerli olaraq biz saç balzamlarımızla saçları gətiririk. Amma mən onun üzərində aylarla çalışıram ki, daxilə olan dediyimiz sadaladığımız problemləri aradan qaldırmaqla o müalicəni biz əldə eləyirik. Baxın, bir xəstə gəlirsə, onda uzun müddət saçda külmələri varsa, xəstə deyir, mən şampunlar istifadə elədim, maskalar istifadə elədim, bəzən yağlardan istifadə eləyirlər. Bəzən bunlar onlara daha çox zərər verə bilər. Əgər daxildə vitamin balansı normal deyilsə, dərində həmin sadaladığımız problemlər varsa, hormonal problemi varsa, Bu xəstənin autoimmun xəstəliyi varsa, yerli müalicə istənilən effekti vermir. Yerli müalicədə biz istənilən nəticəni ala bilmərik. İstər mezoterapiyalar olsun, PRP-lər olsun, şampunlar olsun, yerli olan nə varsa istifadə etsək belə daxili problemi çözmədən onu əldə eləmək olmaz. Ya da bir həkimə gedirlər, saç üçün 2-3 vitamin yazır və ya hər hansı bir hormonal dərmanı yazır dirkət müalicə ilə saçın düzələcək. O da doğru fikir deyil. Burda paralel müalicə getməlidir ki, yerli olaraq. Əgər saç dibində qızartı varsa, yağlılıq varsa, səbqi varsa, dəri sağlam olmalıdır ki, o tükü yetişdirsin və dəri sağlam olmalıdır Kralım. ki, o tükü saxlasın. Ona görə burda müalicə gedən zaman bu şeylərə çox diqqət ayırma və çox ciddi nəzarətlə müalicəni aparma. Ən çox bu, bu arada gələn xəstələrin əksəriyyətində kiçik yaşlı uşaqlarda qaşın kifriyin tökülməsi və ən çox da alopecia xəstələridir. Və bu xəstələrin nə nədir problemi? Əksəriyyətində natəmizlik də var, vitamin çatışmazlığı var, parazitar xəstəliklər var. Dediyiniz kimi autoimmun xəstəliklər. Autoimmun xəstəliklər revmatizma özü belə saçların tökülməsində iltihabı proses olduğu üçün böyük rolu var. Məsələn, zob xəstəliyi deyirik kiryoitlərin funksiyasında olan dəyişikliklər özü belə saçların tökülməsində mühüm rolu var. Mədə bağırsaq sinir sistemi xəstəlikləri saçın tökülməsində böyük rolu var. Həzm prosesi əgər normal deyilsə, çox xəstələr müraciət edir ki, mədə bağırsağımda problem var, ishalə meylliyəm, mən yediyim qidanı yeyən kimi ə, özümü saxlaya bilmirəm, tez-məsələn gedirəm, tez-tez ishal oluram. Bunlarda Təbii ki, vitamin balansı zəif olur. E, saç ən çox qidalanır minerallarla. Minerallar da əgər əskikliyi olarsa, çinkdir, maqnedi, kalsiyddir, dəmirdir. Bunların feritinin azlığı belə saçın tökülməsinə gətirib çıxarır ki, bunu da vaxtında anında dəqiqləşdirmək lazımdır. Video görüntüdə oğlanın e, mən burada saç tökülmə görmürəm. Burada tamamilə keçərləşmə var. Bu uşaq İngiltərədən gəlib. Siz bunu çəkiliş eləmisiniz? Hə. O qalan uşaq, demək, o boyda ölkədə adi qarmonla müalicə aparırlar. Alopecia-nın müalicəsi ümumiyyətlə dünyada ən çətin müalicə olan və olunmayan müalicədir. Bu uşaq mən Oxfordda olan zaman orada anası görüb bizim işlərimizi, bizim Hı -hı. videolarımızı və o uşağı gətirib Azərbaycanə. Burda bu alopecia xəstəsidir. Burda nə qarışıq, nə kiplik, nə bədənində. İndi uşaq 6 ay müalicə alıblar. Necə başlayıb nəticə. Keçən həftə bir bir ay, bir 20 gün qabaq biri gəlmişdi, o da İngiltərədə olan uşaqdı. Efrə də çıxdı, saçları da gəlib. Hmm. Tam dolmayıb, amma o başlayıb gəlməyə. 6 ay, 8 aydan sonra saçlar başlayır çıxmağa. Ən azından 3 aydan tez dərinin altında folikul yetişə bilməz. Bu mümkün deyil. Necə uşaq ana bətində 9 aya deyirik ki, yetişir saç folikulunda ən azından 3 aydan tez çıxa bilmək. Bəzən valideynlərdə belə bir fikir var ki, mən həkimə getdim, 1 ay müalicə aldım, 2 ay müalicə aldım. Mənim saçım çıxmadı, müalicənin xeyrini görmədim. Heç bir həkimin müalicəsində 2 ay, ay yarma, 3 aya belə saçın tam müalicəsi mümkün deyil. Ona görə hər bir kəs düşünməlidir ki, saçın müalicəsi Mən alopesiya xəstələrindən başqa hələ sağlam saçlardan danışıram. Alopesiya xəstəsi illərlə də çəkə bilər. Bir Bə il də çəkə bilər, il yarım da, 2 il də. Heç bir verilmişdə, heç bir yerdə mən demərəm ki, 3 aya, 6 aya alopesiya xəstəsi müalicə olunacaq. Bu mümkün olmayan bir şeydir. Amma normal halda bizdə total tökülmə varsa, hormonlar səbəbindən Ya həyat tərzimizdə stress faktorları olduqda, ümumi saç tökülməsi olarsa, abill saç tökülməsi varsa, bu xəstələrdə müalicə ən azı 3 ay alta getməlidir. 1 aya içdiyin 3-5 vitaminlə siz saçları bərpa eləmək haqqında düşünməyin. Saçlar yenilənir. Vitaminin işləmir. Yox, Məlayid xanım, siz insanlara yanlış fikirlər gəlmisiniz. Ha, yəni saçım tökülür. Getdim vitamin, vitamin əksikliyinə bağlıdır, dəmir əksikliyinə bağlıdır. Əgər sadəcə səbəb budursa, o zaman mən o vitamin əksikliyini yerinə qoyanda, dəmir əksikliyini yerinə bəli. qoyanda o saç tökülmə dayanmalıdır. Bəli. Amma məndə olan o avitaminozu, o dəmir əksikliyinə yaradan böyrək xəstəliyi idisə, reumatizmidirsə, şəkərli diabet, Ve tiroid vəsəyə odursa, Bu xəstəliyin müalicəsini almadan istədiyim qədər mən Baxın, vitamin içim faydası olmur. Çox doğru. Bunu insanlar mən, diqqətli olsun. Bax, olsunlar. bəzən onlar düz deyirsiz, onu yanlış fikirləşə bilərlər. Hə, yanlış fikirləşməsinlər. Baxın, vitamin balanssızsiz demişkən, mən niyə görə uşaqlarda ən çox parazitlərə nəzarət edirəm? Bütün xəstələrdə ilk öncə biz parazitləri və qaraciyəri yoxlayırıq. Parazitlər istənilən halda İmmun sistem zəiflədir, vitamin balansını pozur. Necə ki şəkər xəstələrindəki kimi, necə böyrək xəstələrindəki kimi, başqa bir xəstələr ə, xəstəlik səbəbindən vitamin çatışmazlığı olduğu üçün uşaqların əksəriyyətində parazitar xəstəlikdən, qurt xəstəliyindən saç tökülmələri müşahidə oluna bilər. O da qurt tökmür. Qurt Nə. vitamin balansını aşağı saldığı üçün immun sistemin zəiflədiyi üçün təbii ki, burada toksinlərin çoxluğundan həm qaraciyər qüklər, yüklənir. Bilmir, bəli, bəli. qaraciyər yüklənir və bir də onu qeyd eləmək istəyirəm ki, insanlar fikirləşir ki, mən getdim həkimə, vitamin hansısa vitaminə atdım, düzələcək. Amma qida rasionuna fikir verilmir. Qida rasionunda olan normal Hı -hı. vitamin balansı olmadıqda bol göyərti, meyvə, tərəvəz, məsələn, yumurta, soğan, bir çox qidalar var ki, bizim vitamin deposuna lazımdır. Sintetik içilən dərmanlar bəzən qaraciyər onu depo eləmir. Bununla yanaşı, o vitaminlərlə yanaşı mütləq natural qidaya önəm verilməlidir. Bəzən gedirlər həkimə, tabletkanı içirlər, dieta saxlayırlar ki, saçım bərpə olacaq. Təbii ki, olmayacaq. Ona görə ki, qaraciyər sintetik preparatları özündə çox depo eləmir. Vitaminləri içirlər Bir ay yaxşı olur, ikinci, üçüncü ay gedir. Analiz verəndə görür aşağı. Niyə? Sintetik dərman preparatları qaraciyərdə depo yaratmır, o yuzdən də o tökülə bilər. Və natural qidaya üstünlük verilməlidir. İstənilən xəstəlikdə, istənilən orqanizmin müdafiəsində, orqanizmin müqavimətinin qalxmasında mütləq natural qidaya üstünlük verilməlidir. Bu gün yediğimiz qidaların 90% keyfiyyətsizdir, deyərdim vrolerdir, kolbasadır, sosiskadır. Biz çox keyfiyyətsiz qidalardan istifadə edirik. Fəsli ytlardır. Bunların ən kökündə duran normal və sağlam qidalanmadır. Bütün xəstəliklərin kökündə, məs uşaqlarda da, bu mən keçən verilişlərdə də deyirəm. Əgər normal qidası olmayan ailənin təbii ki, saçı da töküləcək, dırnağında da, dərisində də xəstəliklərla bağlı birca müalicə almalıdır bəli, o zaman. Bəli, o olmur, olur. Həqiqətən də bu belədir. Ona görə saçın tökülməsi üçün nəinki həkimə gedib bir vitamin demini qəbul etmək yetərli yok, deyil. Yok, yok, yok. Onun müsaməilməsi üçün, üçün də Bəli, orqanizmində digər, yəni o qədər ətraflı müayinə aparılmalıdır ki, o qədər basit deyil he, saç tökülməsi. Bəli, amma məsələn, də, hətta kortizolun, estradiolun belə rolu var. Rol var. Məsələn, estradiol Məsələn, qadınlarda ən çox biz məsələn gələn xəstələrin əksəriyyətində biz soğanı məsləhət görürük bütün saç xəstələrimizə. Niyə? Soğanın tərkibində estradiol var, qadın hormonları içərisində, qadına istifadə ən istifadə lazım yana? olan hormonlardan suyunu biri də. Sıxar. Yox, suyunu sıxmamaq, gün ərzində rasionunda istifadə etməlisən. Ən azı ax, axşamlar bir dilim natural soğanı yemək önəmlidir. Dilim deyəndə dənə bir ədəd. Bir ədədin elə çoxusa bir yarısını, yarda. Bax bəzi xarici Ay, ölkələrə gedəndə heç kim ki, sevmir. Bu gün insanlar e, o qədər e, belə e, süniləşdirmişik hər şeyi. Düzdür, iyi gəlir. Bunu axşam da yeya bilərsən. Sağlamlıq baxımında e, o iyi gelməyəcək. E, Bağırsaqların sorulma ə. prosesində də onun çox böyük rolu var. Yəni tək soğandan getərək də yediz. Göyərt, <laughs> meyvə, tərəvəz, bəli çox doğru deyirsiniz. Evdə hamı yeyəndə heç kim istəmir. Ha, hə, hamı yeyəndə heç kim istəmir. Çox düzəf fikirdir. <laughs> Amma yəni bizim rasionumuz zəngin olmasa, hmm. o dünyanın hər yerindən çox doqquz iqlimi olan ölkəyik. Bizim rasionumuz daha yaxşı, daha geniş mətbəximiz var. Amma insanlar bu gün daha Mənzil yuritmirik, tənbəliyimiz. Mənzil yuritmirik. Çapıq toxması olan yerlərə necə müalicəən bir effekt görülür. Ə, çox gözəl yadıma saldınız, bunu düşünmüşdüm. Demə, çapıqlaşmış alopetsiyalar var. Onların əksəriyyəti o travmalar, bəzən vurulan iynələrdən, kortizollardan, vurulan yerli qarmonal preparatlardan yaranmış çapıqlarda olur və tük kökünün özünün də o çapıqları yaratmaq qabiliyyəti var ki, Orda tökülmələr, o toxumalar zədələndikdə orda çapıqlaşma gedir. Bunlar çox gec və çətin müalicə olunanlardır. Biz bunu dəfələrlə gələn xəstələrə deyirik ki, əgər çapıqlaşmış alopeciyasısa, burada ya uzun müddət müalicə getməlidir, ya da burada müalicəni aparmamalısınız. Ona görə uzun müddətdir olub ki, 20 il saçı olmayan xəstəmiz olub ki, çapıqlaşmış alopeciyası ilə onlarda nəticə almışıq. Bu da 10 xəstədən üçündə alınə bilər. Bəli. beşində alınə bilər. Yəni bunun hamısı da bunu şamil eləyə bilmərik. Amma belə adi alopesiyalı xəstələrdə istər yaşlı nəsil, istər böyüklər, istər kiçik alopesiyanın müalicəsi klinikamızda mükəmməl aparılır, tam da effektiv aparılır. Bəlkə də illər öncə bunu bu qədər əminliklə deməzdik. Çünki bunu illərin təcrübəsi göstərdi ki, bu müalicələri düzgün apardıqda bəli, o nəticələri alırıq və tam da effektiv o müalicələri əfara bilərik. Qida rasionu istənilən xəstəlikdə əhəmiyyətlidir. İstənilən istər məsələn adi zob tiroidləri götürək. Burada da çox əhəmiyyətlidir. Məsələn insanlar natural müalicələri e, heç vaxt e, fikirləşmirlər ki, mən hansı qidanı istifadə eləyim ki, mənə daha yaxşı nəticə versin. Ən çox e, rasionumuzda göyərtidir, meyvə tərəvəzdir. Adi kələmin özü belə dəmirlə zəngin olduğu üçün Çox effektiv nəticəsi var. Qidaratsiyonun ümiyyətlə saçın tökülməsində o yağlılıq, qızartılıq, səpikli dərini bəzən xəstələr gözlərindən görmür. Ev Hı -hı. şəraitində bayaq xəstə gəlib bir badamdan istifadə eləmək, eləmişik, badam yağından saç divləri yaman günə qalib. Çünki orada proses var idi. Dəridə qızartı olub, yağlılıq olub, iltihab olub. Xəstə ona fikir vermir. Ona başlayır, özündən maskalar düzəldir, çəkir. Eşitdiyi, gördüyü, sosial şəbəkələrdə olan biri karbolol kar kar çəkir, biri qarçiçişik qoyur, biri nə bilim sarımsaq, sarımsaqça kimlə istəyir, özü üçün maskalar eləyir. Buların da bəzən istənilən dərəcədə effekti olmur və o zədələnmiş dəriyə daha da problemlər yaradır və o səpdiləri, o kaşıntıları artırmağa gətirib çıxarır. Hormonal problemlərlə yanaşı uşaqlarda Ən çox məsələn rast gəldiyimiz düzdür uşaqlar arasında biz deyirik testosterondur, prolaktindir. Bunları məsələn yeniyetməlik dövründə olan uşaqlarda biz incəliyirik, baxırıq. Həmin keçid dövründə də bu uşaqlarda stress faktorları çox olur. Həyəcanı, qorxusu olan uşaqlar var ki, hətta böyük qızdır, gəlir bu otaqdan o otağa deyir keçə bilmir. Belə həyəcanı, stressi olan uşaqlarda kortizolu, östradiolu mütləq nəzərə almaq lazımdır. Ə stres faktorları bütün xəstəliklərdə istənənlər xəstəliyi geri qaytara bilər. Stres faktoru olan adi 12 barmaq bağırsaqda belə xoraları olan insanlarda saç tökülə bilər. Burada da yenə stres faktorunun böyük rolu var. Biz ə, saç tökülməsi deyəndə saç tökülməsinin tək saçdan ibarətdir. Burada bütün orqanizmin funksiyasını nəzərə almak lazımdır. Bayaq dediyiniz o incələmələr aparılmalıdır. O laborator analiz dəə baxılmalıdır ki, xəstə normaldır, bunun tökülməsi. O hansı hansı halda mündə bəlli bir dövrü var. Yəni ona görə biz 3 aydan 1-6 aydan bir seçilə bilər. Hə, yəni deyək ki, saç tökülməyə başladı. Mən nə qədər nəzarət eləyim ona və qənaətə gəlim ki, bu hansısa xəstəlik səbəbi ilə tökülür. Çünki onun özünün də böyüməsi, kökündən çıxması, istirahətə keçəndə artıq o tökülür. Yəni Məyə yaşama ə, müddəti ə, var. Çarçlar var ki, təli. o saçlar yenə dediyim kimi 3 aydan 6 aydan sonra yenilənə bilər. Və bir var aşırı tökülmə. Bir də var gün ərzində darırsan bir 30-u, 40-ı çıxdı. O qədər, qədər çox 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 tökülməz rəmpati. ki. Yox. <laughs> Məsələn, o bir müddət ola bilər də. O pastayanla ardıcıl davamlı, davamlı olur. Olur. olursa, bu qorxuludur. Burda oja saç tökülmədik. Məsələn xəstə deyir ki, mən normal saçım var idi. Hmm. Gəlir məsələn qabaq hissədə görsən bu xətt çox aralanıb, çox seyrəlib, parıltı var dəridə, saçlar qırılır, uzanmır. Məsələn orada vitamin balansı da yoxlanılmalıdır, hormonlarda yoxlanılmalıdır. Burda stress faktorunu aradan qaldırmaq lazımdır. Yəni saç deyəndə saç o qədər bucaq geniş müalicə tələb eləyir. Hmm. O qədər geniş Ə, məsələn faktorlar var ki, onun müalicəsində biz adətən müalicə zamanı öz balzam və təbii vasitələrimizdən daha geniş istifadə edirik. Balzamlar bilirik ki, məəhət gel və balzamları klinikamızda bizim müalicəmizin əsasını təşkil eləyir və saç kökünü bərkidir, yeni tüklər əmələ gətirir, tük dibində olan qızartını, yağlılığı, kəpəyi tamamilə aradan kaldırır və Hı -hı. sonradan daxili müalicələrlə yanaşı biz müalicəmizi davam eldirə bilərik. Yenidə saçın tökülməsində ə, həm formasına görə dəyişkənliyi var. Kəskin töklən çox qısa bir müddətdə Ə, baş nahiyəsə dazlaşan insanlar var. Bəli. Ona görə dərhal tədbir görülməlidir. Həkim doğru buyurur. Yəni hər bir insan məsəl üçün normalda səhər durub saçını daryana bilirsən, bu saç daranması nəticəsində qırılan saç telidir, yoxsa Üçdü, beşdi, hər hansı bir... <laughs> Bəli. 3.5. Yoxsa stressə bağlı tökülmədir. Yəni o çıxla vula... bir də görsə çox tökülür. Məsələn özümüzdə də. Hmm. Məsələn daryan zaman bir də görürük ki, məsələn bu gün az töküldü bir 5 gün sonra məsələn darıyırsa ya bir ay gedir görsəm bütün saçın normal darıyanda iki, belə gün, tökülür. 2-3 gün məsələn Hı -hı. Ə, daha çox aşırı tökülmə başlayırsa ya yuyan zaman çox tökülmə varsa burada o saçın tökülməsindən şübhələnmək lazımdır. Yoxsa siz demişkən hər gün saçımızı darıyırıq, 5-8-10 tük düşə bilər. Bəzən indi mənim məsələn, məsələn maliyyə eləməsəm də, məsəl qidalaratsonuma mən ciddi nəzarət edən adamam ki, bu gün pişən yeməyi biz sabah yemirdik. anamız bize Ben belə öyrətmişdi ki, bu gün yeməyi pişir, amma yeyir. <laughs> Avtopazar bişir bütün həftə ərzində yemək yeyə bilər. Hə, yox, elə o, ona görə o, də o onu bir daha saymıram. Yox. E, ona görə də, də mən saçımda 3-5 tükün məslini heç vaxt e, istifadə etmədim. Hətta bir çərçivədən çıxmış olaq, yeməyi soyuducudan çıxarıb, donu ki, açıldı, onu bir dəfəyə tükətmək lazımdır. Təkrar-təkrar soyuducuya qoya çıxart. O, o yemək, o yemək deyil, <laughs> o, o özün özünə aldatmadır. Keyfiyyətin bəli. Keyfiyyətsiz qidadır. Mən təşəkkür etmək istəyirəm gəldiyinizə görə Məlayid xanım. Xoş oldu sizinlə görüşmək. Məhdəram tibimləri doktoru fitoterapevtlər ictimai birliyinin sədri Nərgiz klinikasının rəhbəri terapevt Məlahət Qəhrəmanov studiyamızda idi. Nərgiz tibb mərkəzinə müraciətlərinizə də bilərsiz. Reklamlardan sonra qarşınızdayıq. Efirimiz davam edir. Hal-hazırda canlı yayımlanırıq. Nəzərinizə çatdırım, Tibb Elmləri Doktoru, Professor Nəyrocərrah Əli Osman Qədimbəyli studiyamızdadır. Medereo Hospitalda fəaliyyət göstərir. Müraciətlərinizə dəvilərsiz. Xoş gördük Əli Osman doktor. Necəsiz? Çox sağ olun, xanımxam, təşəkkür edirik. Xeyr. Mən təşəkkür Yeni edirəm. Yayınızda xeyirli uğurlu olsun. İnşallah insanlarımız üçün faydalı olsun. Təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun, gəldiyinizə görə. İnşallah daha böyük formatda, geniş formatda görüşəcəyik sizinlə. Fəqərlər arası disk yırtdığı səbəbi ilə müraciətlər artır getdikcə. Və mən artıq video süjetlərə baxdıqca, insanların şikayətlərini eşitdikcə nəyin ə, qənaətinə gəlirəm. Baxıram ki, nəticəsinə gəlirəm ki, insanlar yanlış müalicələr alır. Bir halda ki, kəskin şəkildə tibbi göstəriş varcıdır, həm əməliyyata, yəni bu insanlar bilmirəm aldanırlar, bilmirəm məlumatsızlıqdandır. Bilmirəm cərrah olmadığına görə o müraciət etdiyi həkim yanlış müdaxilələr eləyir insanları daha ağır vəziyyətə salır. Çünki video süjetlərdə irəlilənin dəqiqələrində tamaşaçılar da görəcək. Əli Osman doktorun qəbuluna hər zaman bir çox insan, 100 insanın demək olar ki 50-si, 60-ı bükülərək gəlir. Yəni o vəziyyətə insan öz-özünü necə sala bilər? Əlbəttə istənməyərək də o vəziyyətə gəlirlər. Amma hansı səbəblərdən bu yırtıqlar əmələ gəlir və hansı simptomlar bizi birbaşa əməliyyata gətirib çıxarmalıdsa, bu əlamətləri biz sadalamalıyıq, doktor. Yəni müalicənin öz effekti var, konservativ fizioterapiya və s., amma cərrahi əməliyyat mütləqdirsə, onu gecikdirmək olmaz. Fəsaddları ağır ola bilər. Çox təşəkkür edirəm ki, əvvəla həqiqətən bu verilişin profilaktik əhəmiyyəti çoxdur. Yəni insanlar, yüzdərlə, minlərlə insanlar bundan sonra qrijasına olmağını anlayırlar və nə vaxt əməliyyatə gəlməli, gəlməli olduqlarını anlayırlar və vaxtında gəlməyə müraciət etməyə çalışırlar. Bəli, kürə şambas nə qədər insanoğlu varsa, nə qədər dünya kainatımız varsa, bir o qədər də aktuallığını qoruyur. Birinci növbədə qırıja nədir, hansı insanlarda yaranır, necə yaranır? İlkincə buna toxunmadan əlaqə öncə mən fəqərəmiz haqqında məlumat verəcəm. Bu insan onurğasıdır. Fəqərlərdən ibarətdir və fəqərlərin arasında qırdaqlar vardır. Bizim insan orqanizməsində fəqərlər bərkdir, arasındakı qırdaqlar isə elastikdir. Yəni biz hərəkət edərkən bunu yaxından göstərməyə çalışsaq, Bu bir növ amortizatördür. Yəni biz oturarkən, durarkən, yeriyərkən baxdığımız kimi, baxın, qığırdaqlar bir-birinin üstünə oturur, amortizatördür. Məqsəd nədən ibarətdir? Burada gördüyümüz sinirin sıxılmamasını təmin edir. Yəni önə əyilərkə müəyyən bir müqavimət göstərir, arxaya əyiləcə müəyyən bir müqavimət göstərir, bir növ amortizatördür. Və əgər insan oğlu özünə doğru dürüst baxmazsa, artıq nə baş verir bu zaman? Artıq bu qırdaqlar öz elastikliyini itirir, sərtləşir və ona görə də insan önə, arxaya əyilərkə artıq burada qopmalar baş verir. Məsələn, burada fikir verəsi olsa, bunun üzərinə bağlar var. İndi bilmirəm ekranda nə dərəcədə görünür. Bu bağlar zaman-zaman yırtılır. Bunu göstərməyə çalışsa bir qədər yaxınlaşdıqda gözəl olar. Baxın, burada gördüyümüz bağlar Biz buna fibroz əlqə deyirik. Fibroz əlqənin bağları qopmağa başlayır. Hissə-hissə qopur, etap-etap qopur. İnsan oğlu bunu hiss etmir. Zamanla qoptduqca nə baş verir? Artıq aşağıdakı bu qığırdaq başdır qabarmağa. Burdan baxsa nə görürük? Artıq buradan sərhəddini aşmağa başlayır. Və bundan sonra artıq problemlərimiz artmağa başlayır. Və təbii ki, bir qrejada birdən birə yaranmır. Bu bir neçə mərhələdə yaranır. Ekranınızda mümkün olsun bunu göstərməyə çalışacağam. Ekranınızı çox bəyəndim İlhanə xanım. Çox geniş və rahatdır Şükürün, anlatmamız izahını üçün. İzahını verin. Məndə bu arada bu barmaqları düzəldim. <laughs> <laughs> Deməli, bir gördüyümüz kimi fəqərəmizin ətrafında fibroz hələqə var və nüvə var. Biz buna pulpoz nüvə deyirik. Birinci növbədə astiokondroz mərhələsə başladığıcə nə baş verir? Artıq bu pulpoz nüvə öz formasını dəyişməyə başlayır. İkinci mərhələ protruzya mərhələsidir. Protruzya mərhələsə nə baş verir? Bu gördüyümüz fibroz hələqənin qalın olan hissəsi nazihləşməyə başlayır. Baxın, burada qalın olan istə nazihləşir. Hara nazihləşirsə, fizikanın qaydalarına uyğun olaraq nə baş verir? Bu qığırdaq sürüşərəkdən bura doğru axıb gəlməyə başlayır. Bu bizim artıq ikinci mərhələmizdir. Üçüncü mərhələ nəden ibarətdir? Yırtıq, yırtılma mərhələsi, qopma mərhələsidir. Gördüyümüz bu qalın fibroz əlqə artıq nazihləşir və qopur. Qopduqdan sonra fibroz əlqə sürüşərək burdan çıxır. Bu artıq yırtıq mərhələsidir. Yırtılma mərhələsindən insanların bildiyi qırıja, disk yırtığı mərhələsidir. Bir də var ki, qırıjanın da qopması. Bu da nə deməkdir? Bəla üstü bir bəla deməkdir. Hı -hı. Artıq bir qırıja var, bu azmış kimi üstə gəl bu artıq başlayıb qopub çıxmağa. Yəni biz buna sekvestrasiya deyirik. Qırıqda sürüşür, qopur aşağı düşür və ya da qopur yuxarı qalxa bilər. Artıq bu yırtığın sekvestrasiya, qopması mərhələləridir. İkinci şəkli keçəcəyəm. Zəhmət olmasa burada izah eləməyə çalışacağam. Artıq burada yırtığın hansı sinirə sıxması ilə asılı olaraq əlamətlər baş verir. Bu üçüncü şəkli diqqətlə baxsaq nə görürük? Yuxarıdan baxırıq, fibroz əlqədir, pulpoz növədir və bu artıq çatlayan yerdən qreja qopur çıxır. Baxın görün onurğa kanalçəsində nə qədər sinirlər var, yüzlərlə, minlərlə sinirlər var. Artıq qırıja sağdadırsa sağ siniri, soldadırsa sol siniri sıxır. Yox, artıq arxa mərkəzisidirsə eyni vaxtda yüzlərlə, minlərlə sinirin sıxılmasına səbəb olur ki, bu artıq bir katastrofiyadır, bu artıq bir fəsaddır. Şəkil çevrəsi zəhmət olmasa Artıq təbii ki, yırtığın mərhələsinə aslı olaraq da xəstələrdə müəyyən şikayətlər başlayır və bura da önəmli mərhələ nədir? Diaqnostikadır. Diaqnostika mərhələsi nədən ibarətdir? MRT-dən ibarətdir. MRT qızıl bir standartdır. Burada biz xəstəmizin fəqrələrinə baxıb fəqrələrin artıq arasındakı biz qığırdaqlar əsasında qərar veririk ki, xəstənin qığırdağı necədir. Baxın, normalda qığırdaq Ağ olmalıdır, amma MRT-ni teək rejimdə artıq bu qaralırsa, bu nəyi göstərir? Yaş daşmanı, qocalmanı göstərir və qığırdaq suyu itirir. Və bundan sonra nə baş verir? Paratruziya və qopma mərhələsi, sekvestrasiya mərhələsi baş verir və bunun nəticəsində gördüyümüz kimi qopan qığırdaq düşür kanalın içərisinə. Biz bunu qırmızı rəngdə göstəririk. Onda hərəkət eləyə bilər o qopanı isə? Bəli, əgər bu hərəkət edirsə, bir yerə taqlır, qalırsa, artıq fəsaddlı xəstəlik, kəsik prinsipol ya da ayağı quruyur. Aya. Amma bir də var ki, bəli, pərkimlənməmiş qırıçlar onlar bir qədər təhlükəli olmaya bilər. Və kanal normada, geniş olmalıdır. Beynimizdən gələn bütün sinirlər, damarlar ayağa doğru gedir. Amma burada qopmuş qığırda kanalı daraldırsa, artıq fəsaddlar başlayır. Bundan sonrakı şəkli diqqət etməyə çalışsaq, nəyə görəcəyik? Artıq qırıçların özünə məxsus simptomları var. Nədir? Birinci növbədə qapıdan girəcək bir çox xəstə əyri gəzir. Biz buna antajik skolyoz deyirik. Bu nə deməkdir? Xəstənin qrijası ilə asılı olaraq ya sağa əyilə bilər, ya sola ədə bilər. Burdakı mexanizm nədir? Bədən özü özünü müdafiə etməyə çalışır. Yəni qığırdaq sinir sıxırsa, bədən onu əksinə doğru əyilməyə çalışır ki, ola bilsin ki, sinir rahatlaşdırabilsin. Bəli. Kaysdanı baldırı ağrıya bilər, buda ağrıya bilər, dizə ağrıya bilər, pəngə ağrıya bilər. Yəni ağrının lokalizasiyaları fərqlidir. Bundan sonrakı şəkildə diqqət etməyə çalışaq, zəhmət olmasa. Və o şəkildə artıq biz nəyə görürük? Xəstənin ayağında hissiyatın pozulması. Burada nə baş verir? Xəstənin ayağında uyuşması olur, çəyləşməsi olur, yandırması olur, çöynətməsi olur, buzlaması olur. Müxtəlif şikayətlər olur, amma unutmayaq ki, təbii ki, bu şikayətlər Diskirtə qəbindən bərabər şəkərlə diabetlərdə, vitamin B12-nin defisitində, folturistin defisitində, polineuropatiyalarda, bir çox xəstəliklərdə də bu ola bilər. Artıq buna həkim olaraq biz differensial eləməyə çalışırıq. Bundan sonrakı şəkildə diqqət etsək nəyi fikir vermiş olacaq? Artıq bu xəstələrdə fəsatlar. Fəsatlar nədən ibarətdir? Birinci növbədə xəstənin ayağı arıqlamağa başlayır. Gördüyümüz kimi nəyə biz diqqət edəcəyik? Xəstənin baldırı budu artıqdır. Yəni sağdakı ilə soldakındakı fərqə fikir verirsiniz. Xəstənin getdikcə pəngəyə sallanır, ayağını qaldırıb saldıra bilmir. Sidik ifrazının pozulması olur və sidik qaçırması olur və sidik ləncəməsi olur. Son mərhələdə isə xəstə nə olur? Oturoq arabada əlil vəziyyəti düşmüş olur. Ona görə də vaxtında müraciət çox əhəmiyyətlidir. Şəkil çevirərək də digər şəkillərə diqqət edəcək. Burada yırtığın ölçüsünün bir əhəmiyyəti yoxdur. Nəyə görə əhəmiyyəti yoxdur? Çünki əgər xəstənin kanalı darıdırsa və qopan qreje sinirin bir başı üstündədirsə, 6 mmd olsa, 5d olsa bu əməliyyatlıqdır. Yox, əgər xəstənin kanalı genişdirsə, bu vay xəstədə getdi bir əlamət yoxdursa, ayaqda quruma yoxdursa, 10 mmd olsa, 15 mmd olsa biz bu xəstələri müalicə ilə robotik lazerimiz var. Robotik asa lazer terapiyası vasitəsi ilə Bu qreyjanı biz sovra bilərik. Təbii ki, qırıdaq yüngüldürsə, yumşaqdırsa, hidrofildirsə, suludursa, rezorbsiya uğrayır, sorulur. Şəcrlə fikir verə bundan sonrakı mərhələdə. Deməli, artıq təbii ki, burada birinci metod nəden ibarətdir? Fransız üsulluyan diskogel var. Əgər xəstənin qırıjası yumşaqdırsa, qopmayıbdırsa, sürüşüb çıxıbdırsa, xəstə əməliyyat istəmirsə, fransız diskogel vasitəsilə İyni də daxil olaraq əmyal xana şəraitində iynə vururuq və qreja sorulur. Əməliyyatdan əvvəl və əməliyyatdan sonrası metoddur. Bu iynə metodudur. Əməliyyat sayılmır, diskocya sayılır. Əcəl yox, artıq xəstədə qreja qopubsa, ayaqda quruma varsa, bundan sonraki şəkildə biz nəyə diqqət edəcəyik? Xəstələrdə artıq yalnız Azərbaycanda bizdə olan tubular minimal invaziv mikrocərrahiyyədir. Bu nə deməkdir? xüsusi mikroskopdan istifadə edir və xüsusə gördüyümüz rəngli borular var, tubuluslar var. Bu metodun üstünlüyü nədir? Birincisə ağrısızdır, ikincisə qansızdır, narkozsuzdur, 15-20 dəqiqə ərzində olur və sinirin zədələnmə ehtimalı yoxdur. yoxdur. Rejinal, spinal anestezia altında yəni, göbəytdən aşağı kəyləşdirmənin tətbiq olunur və 15-25 dəqiqə ilə əməliyyatdan 6 saat sonra xəstə evə getmiş olur. Yəni gördüyümüz bu üsul minimal invazivdir. Hal-hazırda yalnız Medera xospitalı biz bunu tətbiq edirik. Və üçüncü, sonuncu ən müasir metod nəyi biz gətirmişik artıq? Bu bir ayda Azərbaycanda bizdə gətirdi. Bu axirənci dəvət Türkiyədə idiz bir konqresinə gəldim olsaq, artıq endoskopik əməliyyatlar dolunur. Sərf endoskopik əməliyyatlar dolunur. Şəkli çevrəsə rəhmət olmasa, endoskopik əməliyyatlar nədir? Qapalı əməliyyatlardır. Kiçik bir 8 millimetrlik mm dəlikdən endoskop vasitəsilə daxil olaraq bir əşya götürülür və əməliyyatdan həmin dəqiqə sonra xəstə aktivləşdirilir, şəkli çevirək. Və son olaraq biz bunların müqayisəsini qoyuruq. Üç xəstənin fərqi. Açıq əməliyyatlarda bel kəsilir, tikilir, 5-6 santimetrlik bir yaradır. Mikrocərrahiyyədə tubularda 18 millimetrlik bir dəlik idi, endoskopda isə 8 millimetr. Yəni bu artıq tibbin gəldiyi bu günkü son nöqtədir və bunu fəxrlə və fəxrətlə demək istəyirəm ki, artıq biz bunu Azərbaycan tədmin edirik. Buna aid videolarımız da var, mümkün olsa göstərək. Tutur, bunu... yenə də açıq cərrahiyyəyə ehtiyac olur da, bəzən istisna hallarda. Açıq cərrahilər də... artıq demək olar ki, tarixdə qalır. Yox. Heçcürə. Yox, artıq heç bir halda. Mikroskopik və endoskopik. Bəli, çünki açıq cərrahiyyədə xəstə məcbur san ki, baxın, bu qrişanı götürmək üçün bu qrişanı götürmək üçün bunu yaxından göstərməyə çalışır. Bu xəstənin disk yırtığıdır. Belin arxasıdır. Bu qrişanı götürmək üçün məcbursan xəstənin fəqrəsən arxasını ya yarısın ya tamamını götürəsən. Bunu götürəndən sonra nə baş verir? Xəstənin belində fəqrə artıq sürüşməyə başlayır. Baxın, fəqrə yerindən qaçır, oynayır. Biz burada listezis istəyirik. Hı -hı. Xəstənin təbii ki, fəqrəsi yerindən oyunursa, təzəldən burada qırıcla çıxma ehtimalı yüksəkdir. Məcbursansa bura implant qoysa. Ona görə bu günki tip artıq Tohumu, açıq cərrahiyyəni etmir. Endoskopiya da və mikro cərrahiyyəni nə edirik? İki fəqrə arası kiçik dəlikdən daxil olaraq artıq xəstə ilə anatomiyasına hörmətlə yanaşırsa. Təbii ki, Allah məhsəddir ki, bu sümülləri yaradı. Bunlara nə qədər qoruyaraqdan bir əməliyyat edərsənsə, o qədər xəstə daha ağrısız olur. Daha az yara mehtimallı və xəstə daha tez müddətə aktivləşir. Açıq əməliyyatda düşünün, yüzündən əlsinə təkrarı qırıcə yaranır. Nəyə yaranır? Belin sənin arxa stabilliyini götürdüyünə görə faqərə normadan çox hərəkət edir. Normadan çox oynaq olur. Bu da nəyə gətirib çıxarır? Qırıcə düşən yükü artırır, qığırdağa düşən yükü artırır. Partlamış olur. Hı -hı. Hər halda hərəkətli bölgədə əgər əməliyyat aparılacaqsa, orada da bəlli bir müddət istirahət verilməli də əməliyyatdan sonra. İndi getdikcə baxın, bu indoskopiya səbəb. Baxın, endoskopiya getdikcə nədir? Baxın, artıq 21-ci əsrin aktiv həyatın əhəmiyyəti. Məsələn, adam gəlir deməli iş adamıyam, həkiməm, doktor. Hı -hı. Mən əməliyyatdan sonra mən 1 həftədən çox yataqda yatmaq istəmirəm. Bu xəstəni biz məcburuq üç günə, beş günə aktivləşdirək. Nə qədər kiçik məsafədən işləyirsənsə, o qədər xəstənin postop ağrının olma ehtimalı azdır. Video süjetimiz var, onu izləyəcəyik, bel yırtoq ilə bağlı. Yəni bəs etdiyimiz bu e, metodikanı belə ilk dəfə siz Azərbaycanda istifadə etmişiz doktor bəli, onu da xatırlatmış olaq. Bəli, hə, çox gözəl ki, bunu tətbiqləməyə başlayıb insanlarımız bundan fayda görə, gördüyümüz kimi bu xəstəmizdə getdikcə şəkildə antragix skolyosuda öne əyilmiş vəziyyətdə gəlmishdir və 15 dəqiqəlik əməliyyatdan sonra yaşına baxmayaraq, yanaşı şəkəri ola bilər, təzyiqi ola bilər, bir çox xəstəliklərlə olmandan baxmayaraq 15-20 dəqiqə ərzində xəstəmizlə söhbət edə biləcək əməliyyata başa vurmuş oluruq. Hı -hı. Yəni bu əməliyyatların üstünlükləridir, avantajlarıdır. İkinci ən çox bizdə bu dəqiqə timdə rast gəlinən xəstəliklərinə belə təbii ki, karpal tunel sindromudur. Karpal tunel nə deməkdir? Bilek tuneli sindromu deməkdir. Yəni xəstənin biləyində sinirin sıxışmasıdır. Sizin əfrə deməli maraqlı bir maket gətirməyə çalışmışıq. Bizim biləyimizdə xüsusi yaxından baxsaq, kanallar var, tunellər var. Yəni əlimizin obliq xəttinə qoyasaq, burada karpal tunelimiz var. Bunu Allah təala qədə mükəmməl yaradıb ki, buradan bütün sinirlər, vətərlər, damarlar kanalın içərisində gedir, barmaqlara gedir. Və biz barmağımıza hərəkət ilətdirdikcə, vətərlər burada hərəkət eləyir. Ancaq bu kimin ideyasıdır bu? Ha, bunu özümüz fikirləşməyə çalışmışıq, insana izah eləməyə çalışsaq, Deməli burada biz nəyə görürük? Əgər bu kanal getdikcə daralırsa, sıxılırsa, burada artıq vətərlərin hərəkəti Yaxına zəifləyir. Yaşlarım, yəni burada xəstənin əli uyuşur, keyləşir və getdikcə də xəstənin barmaqlarında hərəkət məhdudluqlar yaranmağa başlayır. Buna da biz karpal tunel sindromu deyirik, bilək tunel sindromu deyirik və bu bilək tunel sindromu daha çox kimlərdə yaş gəlir? Raskənli reumatoid artriti olanlar oynaq problemi, artriti olanlar, şəkərli diabeti olanlar, amiloidoz xəstəliyi olanlar və hamiləliklərdə bunu rast gəlmə ehtimalı yüksəkdir. Və bunların simptomu nədir? Ekrana baxanda biz görürük. Nədir? Xəstənin 1-ci, 2-ci, 3-cü barmağında və 4-cü barmağında olan uyuşmalar, kəyləşmələr, yandırmalar, göynətmələr, hısızıldamalardan ibarətdir. 2-ci şəkli çevirə zəhmət olmasa, o bir şəkil üzərinə göstərməyə çalışacağam. Və bu şəkli yaxından göstərəsə rəhmət olmasa, burada nə görürük? Xəstənin artıq əlində iflic baş verir, zəifləmə baş verir. Xəstənin əlində tenar əzələsinin ətrafiyası baş verir. Bu nə deməkdir? Baş barmağının arxasındakı əzələnin artıq yığılması, büşüşməsi gedir. Burda nə baş verir? Səbəb nədir? O sinir innervasiya edir. Təbii ki, orda. sinir innervasiya edir. Yəni artıq sinirin qidalanması getmədiyinə görə, əzələyə lazım olan impulsu almadığına görə əzələ arıqdır. Doktor, bax siz bir az öncə o düzəltdiyiniz maket üzərində hərəkət baxı, ipləri də atırsız sinir. Bəli, Beş barmağın beşinə də hissiyat verir o. Deməli xeyr. Deməli karpal tuneldə. Necə elə var? Hansı bu biraz düzəltdiyimiz burası xəstə barmaqdır. Bu yaxşı işləmir. Deməli tam bükülmür. Deməli karpal tuneldə median sinir, bəli, 1-ci, 2-ci, 3-cü barmaq və 4-cü barmağına həm hissiyətə hərəkətini hə. təmin edir. Bu 4-dən 5-ci barmağı təmin edən artıq dirsək siniridir. Bu ayrı sinirdir. Bir də əlin arxasından təmin edən isə mil siniridir. Bunlar ayrıca anatomiyası var. Ən çox Rusiya'nın biləyin içəri nahiyəsində olan Nervis, hə. median siniridir. Nerv medianusdur ki, bu 4 barmağın hissiyatını təmin edir. Hə. İndi burada təbiqincə nə baş verir? Xəstənə əlindən testsiz əşyalar düşür, düymə düyməliyə bəyinə, iynə saplaya bilmir, qaşıq tuta bilmir, yeməyini yeyə bilmir. Artıq ətrafdakı insanlardan aslı vəziyyətə düşmüş olur. Bundan sonrakı şəkilə diqqət edəzsə zəhmət olmasa. Bu xəstələrin xarakterik simptomatikasından biri nədir? Xəstələr gecə tez-tez yuxudan oyanmaq məcburiyyətində qalırlar. Xəstə nə deyir? Yuxudan oyanıram. Əlimi sirkələmək məcburətindeyim. Əlim uyuşur, gimildəşir, sızıldayır. Məcburam ki, əlimə masaj edim və gecə müəyyən saatdan sonra xəstə rahatlaşır, yerinə girir, yatır. Bu təbii ki, başlanğıc mərhələdə, amma irəliləyən mərhələdə isə artıq Bu simptomlar gündüz ərzində də olur. Xəstənin bütün günü əli uyuşur, çəyləşir. Şəkli dəyişək zəhmət olmasa və bu əllərində əşyalar tez-tez düşməyə, sımmaya meyllədi. Bunu qayd edir. Bunlar sonra çəkliyə dönə. Və burada da təbii ki, yüngül mərhələlərdə nə baş verir? Bu xəstələlərdə müalicəsi tətbiq olunur və ağırlaşan mərhələdə isə əməliyyat olunur. Şəkli dəyişməyinizə xahiş edəcək. Doktor, və... indi neyro cərrah olduğunuzu görə əlbəttə bu sualı sizə vermək nə dərəcədə buyur. doğrudur, amma digər həkim kolleqalarınız Məsəçün biz deyirik, bəzi problemlər var və xüsusilə də anatomikdir siz onu qorumaq üçün bəzən bel yırtıqlarına lazımsız kəsiklər atmırıq. Eyniylə də anatomik olaraq məsəçü bir insanın genetikasında hər hansı bir damar xəstəliyi varsa Bəli. və ya şəkərli diabetdi, fərq etməz 1-ci tip, 2-ci tip. Bu yenə də şəkərli cədvətə məruz qalacaq bir tuneldən danışırıqsa, bilək tunelində zaman-zaman karpal tunel formalaşa bilər. Bəli. Yəni neurocərahsız başa düşürəm sizə, ağrı vəziyyətdə gəlirlər, hətta qəbulunuza belə düşmək çox çətindir. Mən öz payıma Bəli. da deyim, bu o qədər xəstələr var ki, <laughs> yenə də demirəm xəstəniz bol olsun, amma yenə də insanlara şəfa verirsiniz. Allah sizə güc-qüvvət versin, səbir versin. Çünki hər xəstənin hekayəsi başqadır. Siz. Yəni bu da bizə maraqlıdır ki, insanlar niyə bu vəziyyətə gəlib çatır? İşiniz cərrahi əməliyyat olsa da, profilaktik olaraq bax dediyim o kolleqalarınız. Məsəl üçün hər hansı bir kanalı dar olan anatomik olaraq bax deyirsiniz sizə strukturu qorumaq üçün. Damar xəstəliyi olan, diabeti olan xəstələri göndərirmi ki, get bax karpal tunel olmasın deyə. Bunun üçün hazır be profilaktik tədbir gör və ya sizdən məsləhət alıb bir fizioterapevtik hər hansı bir mütəxəssislərə əlaqə saxlayırlar. Göstərir. Bəziləri çalışırlar özləri müalicələnər, amma təbii ki, profilaktika əhəmilidir. Əhəmilidir. Məsələn, şəkərli xəstələrə biz xüsusi olan tövsiyələri var. Onu veririk. Xüsusən ortezlər tövsiyə edirik. Və təbii ki, deyirik ki, endokrinoloq endokrin dinamikin nəzarətində olmaları çox tövsiyə olunur bunlara. E, hamiləliklər dövründə ola bilər. Hamilələrdə bunlar 90% müalicə ilə xüsusi biləklikli ortezlərlə aradan qaldırılır. Yox, başqa yanaşı xəstəliklər varsa, yüngül dərəcədirsə, bunları biz fizioterapiya ilə, lazerlə nəcontrolda saxlayırıq. Qoymuruq ki, ağrısın. Yer yerində bəzi inyeksiyalar olunur ki, ordakı ödem götürülsün, mikrosirkulyasiya hə. yaxşılaşsın. Amma yox, təbii ki, xəstə artıq ağrı mərhələdə gəlirsə, xəstə adətən məsəl edim, həkimə çox özü axtarır gəlir bu da önəmlidir. Yani Çox nadir hallarda olur ki, Karpatuniyə e, hekim göndərsələr. Elə həkim göndərmir e, deyə o sual verirəm də sizə insanların maarifləndirin İnsanlar, ki, uzun müddət alkoqol tükədən insanlarda belə o sinirlərdə o təhriş deyirlər düzdür. Zaman zaman bu edir, ki, və bəli, və və müxtəlif problemlər ortaya çıxa bilər. Bəli. Artıq çəkisi olan insanı, indi hamiləlikdə çox da müdaxilə etməsək də rahatladıcı bəli. hamiləliyi başa vurması üçün tədbirlər görülür. Ona görə hər hansı bir sinir sıxışması, uyuşma, keymə varsa, altta yatan səbəbi araşdırmaq üçün və eyniylə rahatlamaq üçün biz qəbulumuza gələ bilərik. Hə, o da düşsək. <laughs> ə yəni, əməliyyatda xəstələr ona qeyd etdim ki, yəni çalışan növbədən kənar qəbul edəcək, yəni ağır. Həcə cərrahi əməliyyat əgər həqiqətən də tibbi göstəriş Yəlis kəskin var. şəkildə varsa, həkimdən gələn. Bunu necə şəkildə izah eləmək çalışacağam. Təbii ki, karpal tuneldə əsas burada işin fəlsəfəsindən ibarətdir. Gördüyümüz bizim sinirdir. Biləyimizdə köndərlən bax var, bu sinirə sıxır. Buradakı əsas hədəf nədən ibarətdir? Əməliyyat vaxtı Bu bağın azad ed edilməsi. Əvvəllər açıq əməliyyatla tonnurlu xəstənin biləyi kəsərdi. Bu bağı tamamilə kəsəb açırdılar deyə silirin üstü açıq qalırdı və gələcəkdə bu da çapıq verə bilirdi. İndi artıq endostrafik əməliyyatlar var və mikrocərrahiyyə. Bir dənə şəkilləri qoyaq. Əməliyyatların üçünü də fərqini göstərməyə çalışacağam. Endoskopik əməliyyatlardan yenə deyim ki, şükürlər olsun ki, bugünkü medeyada biz tətbiq edə bilərik. Bu cihazda, yəni hal-hazırda bizdədir. Baxın, əvvəllər açıq əməliyyatla xəstənin biləyi kəsilirdi, ziqzakvari. Bu əvvəlki əməliyyatlardır, amma təəssür olmasa bu dəqiqədə bu əməliyyatlar olunur. İkinci gəldi el arasında lazer əməliyyatları deyildə, menə open əməliyyatlar. Ovcun iki kəsilirdi. Yəni son biri ilə qədər biz bunu tətbiq edirdik. Ancaq son 1 ildə artıq yalnız endoskopik əməliyyatlar ondur. Endoskopikamelatenin diri biləyin büküş nahizə xırda bir dəlikdən daxil olaraqdan bağı içərədən genişləndirir. Bu tururda bağı genişləndirdi. Sinirin rahatlamasının necə hiss edirsiniz? Deməli, təbii ki, burada biləkdə xırda bir dəli açılır və endoskop borusu özü ordakı darlığı təyin edir və endoskopla daxil oluruq biz biləyin içərisinə doğru. Endoskop vasitəsilə kanal 100% genişlənməyə qədər, təbii ki, monitorda baxırsan, sinir genişləndirilənə qədər sinirin üstü və çevrəsi genişləndirilir və eini istiqamətdə də yuxarı, proksimala doğru gedirik. Təbii ki, orada aparat nəzarətini 100% genişlənməli də ondan sonra artıq əməliyyat bitmiş sayılır. Hər hansı bir az dalı... nazikləşdirilir orada. Ha. Yəni daha bundakı kimi tam açılıb kəsilmir. Kəsilmir, ümumiyyətlə. Artıq genişləndirilir. Necə ürək damarı daralanda nə qoyulur? Stent qoyulur. Stent qoyulur. Damar kəsilmir. Yo. Bəli, ha, burada da bağı kəsmirsiniz? Bağ nazikləşdirilir. Baxın, bax hesab eləyin ki, normalda olmalıdı bir vərəqlidir stabın bir vərəq nazikdir. Və Bu olur 100 vərəq nazikliyində. Endoskopna enir, içərədən bunu genişləndirir, genişləndirir, nazikləşdirir, bir vərəq saxlayır. Yəni hmm. daxildən açı-aça bir vərəq normal qalınlığını saxlayır. Bununla da iş qutarır. Daha əməliyyat üstü kəsilmir. Və burada üstü kəsilmədiyinə görə o Allahın yaratdığı təbii o bağ qalır orada. Biz patoloji hissəni götürürük, qalınlaşma nazikləşdiririk. Elə bir şey taxtanı rəndəliyirik. Elə bir şey. Nə olar? kəsilə bilər. Əvvəllər kəsilirdi. Kəsiləndə sonra xəstələrin yüzündən 20-sində çapıq toxuması sıxırdı və gələcəkdə təkrar yana. yaranı bilər. Təkrar. Buna təkrarlı karpal tunel deyir. Bu bütün dünyada ola bilən problemdir. Olurdu. Amma bizim insanlar bunu biraz qəbul etməmir. Bütün dünyada istir ki, bir dəfə ilə canı qutarsın deyə ona görə də tip daimi yeniləndi və bugünkü endoskopiya artıq ijad olundu. İndi baxın, açıq əməliyyatlarda yüzündən 50-si təkrarlanırdı. <laughs> Mini open əməliyyatlarda insanların tanıdığı lazerlərdə yüzündən 30-u təkrarlanırdı. Amma endoskopiya artı minnə biri təkrarlanabilərlər. Yəni bu ehtimal risk artıq düşmüş sayılır. Sağalma müddəti də çox qısa olur. Təbii olaraq. ki, endoskopda test sağalı və burada da önəmli məqamlardan biri nədən ibarətdir? Önəmli məqamlardan biri ondan ibarətdir ki, bu xəstələrdə vaxtında gəlmək çox əhəmiyyətlidir. Çünki əgər xəstənin əli quruyubsa, uyuşubsa, tamamilə çəyləşibsə, bunun bərpası gecikə bilər. Sujetimiz var. Sujetimiz var, izləyəyəm. Mə təvərzam, səhv qəsd etdim. Mən Bakı şəhərində yaşayıram. Yəni ki, əllərim çox ağrıyırdı, doktor. Uyuşurdu, yanmalar, hiss eləmirdim belə. Əlimdə bir şey tuta bilmirdim. Ağrılarım çox olurdu. İkisində də. Birinci uyuşmadan başladı. Sonra uyuşmadan sonra elə bir şeyə yandı. Necə yanır? Topyu. İstisunu mu? Elə bir şey yanığısı, ayışdıran kimi, ağrıdan kimi elə bir şeylər oldu. Sonra bu biləklərimə qədər ağrılar gəldi. Gəldim sorudan sizin yanınıza. Əməliyyatım yaxşı oldu. Çox sağ olun. Allah razı olsun. Canınız sağ olsun. Heç bir şeyiz eləmədim. Elə getdim. Sonra palatiyə çıxartdılar. Elə həmin günündə bıraxdılar axşamüstü. İndi çox şey dəyişilib. Yəni ağrılarım yoxdur. Elə olurdu mən yəni, gecəni səhərə qədər yatmırdım. Çiyanı yəni, bu üşüxlar məndən bəlkə çəkilə, ağırları məzala, top kimi olurdu. Yanırdı, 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 ağırlar bu qollarıma kimi gəlirdi. Belə bir nazik şeyi belə götürə bilmirdim. Gərək bunu yığaydım belə, çoxluq olaydı götürəydim. İndi əlində Karpaltomel olan xəstələrə, əməliyyattan qorxan xəstələrə nə demək istəyirəm? Məsləhət görürəm ki, qorxmasınlar. Sizin sayənizdə hər şey yaxşı olacaq, Allah qoysa. Ə hə, çox sağ olun. Allah razı olsun. Xanamızda gəlinlə çox ağır dərəcəli əl və karpal tunel sindromları idi. Sağ əlində də, sol əlində sinirləri ciddi şəkildə sıxılırdı. Biz xanımə 15-20 dəqiqəlik mikro cərrahi, minimal cərrahi ilə tətbiq etdik və bununla da bu problemlərdən canlı qurtardı, azad oldu. Allah canına sağlamlıq versin, uzun ömür və yenə də Allahdan şəfa diləyirik. Doktor Fəqəre Pəgərə... <laughs> zədələri deyək, qırıqları, sınıqları deyək. Onla bağlı da müraciətlər açılır. Hansı xəstələr də bəli, çox rast gəlinir. Fəqərə sınıqları da artıq burada da müasir əməiyyatda tətbiq olunur. Fəqərəsə sınıq xəstələr də qapalı əməiyyatda tətbiq edirik. Hı -hı. Məncə mənim çox danışmaması bir xəstəmizə sujeti var. Ona vermək daha uyğun olar. Hansı xəstələrlə gəlmişdiniz? Bel ağrısı də... gəlir, əyiliklə gəlir, xəstə də gecə gündüz ağrılıdır və sımmanın adını xəstə özü bilmir. Osteoporoz qədər xəstənin sınığı gizli gedir ki. Çünki orada fəqərə əlaməti var. Adam ayını çevirlər, yataqda səhər durur ki, bel ağrıyır. Müalic Yüngül bir dana evdə düşməklə belə fəqrəsi sona bilər. Ən çox onların bel ağrıları olur. Bəli, buyurun sujeti izləyək. Həkim, yerə bilmirdim. Onun rğanın elə bir oma nahiyəsində ağrılar vardı. Vururdu sol ayağıma. Kəyirdi ayağım, sol qolum kəyirdi. Əsirdi ayağım, əlim. Çox pis vəziyyətdə idim. O qədər güclü ağrılarım vardı, uzananda sakitləşirdi. Ayağı qalxanda dəhşətli ağrılarım olurdu. Son 20 gün müddətində də 3 dəfə pristuf verirdi. Öyrəndim ki, fəqərələrdə qırılmalar var. Əməliyyat olunmalıyam. İmplant qoyulmalıdı. Sonra gəldik sizin yanınıza. O qədər ağrılar vardı ki, yeriyə bilmirdim. Kolyaskada gəlmişdim əvvəl gələndə. Əməliyyatım çox yaxşı keçdi. Çox sağ olun. 1 gün xəstəxanada qaldım səhr gün evə buraxıldım. Heç vaxta inanmırdım ki, gündə min dəfə sizə dua eləyirəm, bir də Allah şükür eləyirəm ki, min şükür Allah'a ki, ayağımın üstündə gəzirəm. Ümidimi üzmüşdüm ki, yəni mən bir də gəzə biləcəm o vəziyyətdə idim. Çox sağ olun, Allah razı olsun. Xəstəmizin 65 yaşı var. Xəstəmiz uzun müddət də bəzi steroid dərmanlar istifadə edir, nevro-nevro dərmanlar. Bu xəstələrin sümüklərində osteoporitik sındıq olur. Ona görə də xəstəmizin belində 2 fəqərdə sındıq var idi. Gördüyünüz kimi fəqərlər hündür olmadan fəqrənin hündürlüyü azalmışdır. Biz xəstəmizin bel belində... Evrimiz davam elir. Doktor, mən təşəkkür etmək istəyirəm. Müraciət edən bütün hər kəsə sağal şifa versin və sizə də uzun ömür can sağlığı arzu edirəm. Minnəhtar. Biraz səbir diləyirəm. Dədim ki, xəstələrin hər birinin hekayəsi, şikayəti fərqli olduğuna də. görə hər birini dinləməlisiz. Buna zaman vaxt tələb olunur. Təşəkkür edirəm. Varmı sonda demək istəyiniz? Sağ olun, minnətdaram. Uğurlar arzu edirəm. Tibb elmləri doktoru professor neyrocərrah Əli Osman Qadırməli studiyamızın həkim qonağı idi. Müraciətlərinizi Medarı xospitalına edə bilərsiniz. Təşəkkür edən bir daha. Sabah eyni saatda qarşınızdayı. Xələlərik.